Bakıda çörək zavodunda qadının ölməsi faktı ilə bağlı açılmış cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Yanvarın 7-si saat 16 radələrində paytaxtın Nərimanov rayonu Abışov küçəsində yerləşən İsrafiloğlu MMC-yə məxsus Nur çörək zavodunda fəhlə işləyən 1971-ci il təvəllüdlü Mətanət Həsənovanın iş yerində ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış araşdırmalarla müəyyən edilib ki, Mətanət Həsənova zavodun istehsalat sexində xəmir qarışdıran qurğunun alt hissəsini təmizləyərkən həmin qurğunun digər işçi tərəfindən ehtiyatsızlıqdan işə salınması nəticəsində qolu qarışdırıcının arasında qalmış və almış olduğu xəsarətlərdən hadisə yerində ölüb. Nərimanov rayon məhkəməsində Nur çörək bişirmə zavodunun işçisi 1988-ci il təvəllüdlü Jalə Nurəliyevaya hökm oxunub. O ehtiyatsızlıq edərək iş yoldaşı 1971-ci il təvəllüdlü Mətanət Həsənovanın faciəvi şəkildə ölümünə səbəb olmaqda ittiham edilib. Jalə Nurəliyeva məhkəmədə verdiyi ifadədə deyib ki, onlar arasında heç vaxt ədavət olmayıb. Ana bala kim olmuşuq, münasibətlərimiz çox gözəl olub. Aramızda heç bir düşmənçilik, ədavət olmayıb. Çox mehriban idik, günün çox hissəsini birlikdə keçirirdik. Hadisə günü işçilər arasında iş bölgüsü oldu və bizim ikimizə istehsalat sexinin ambar və xəmir qarışdıran qurğuların təmizlənməsi tapşırılmışdı. Biz əvvəlcə ambarı təmizlədik, daha sonra isə qurğuların təmizliyinə başladıq. Həmin vaxt Mətanət əyilib qapı tərəfdən ikinci olan qurğunun döşəməsinin ətrafını əski ilə silməyə başladı. Mənə də dedi ki, gəl aparatı qaldır ki, altını silim. Ona görə də Mətanətin yanından keçib qurğunu idarə edən düymələr olan hissəyə yaxınlaşdım. Qurğunu qaldırmaqdan ötürü xatırladığım qədər ən solda olan yaşıl rəngli düyməyə bastım. Həmin an sexdə olan qadınların qışqırıq səsini eşitdim. Üzümü çevirib baxanda gördüm ki, Mətanət qurğunun qarışdıran dəmirlər arasında sıxılıb qalıb. Gördüyüm mənzərədən şok olub, özüm də qışqırmağa başladım. Eyni zamanda əllərimlə nə görsə Mətanətə kömək etmək istədim. Daha sonra işçilərdən biri yaxınlaşıb qurğunu söndürdü və dedi ki, Mətanət artıq ölüb. Ətraf qan içində idi. Hadisəyə görə çox üzülürəm. Jalə Nurəliyevaya Nərimanov rayon məhkəməsinin hökmü ilə cinayət məcəlləsinin 124.1-ci ehtiyatsızlıqdan adam öldürmə maddəsi ilə təqsirləndirilərək aylıq qazancından hər ay dövlət nəfinə 20% pul tutulmaqla 2 il müddətinə islah işləri cəzasına məhkum edilib.